Havaların tədricən isinməsi ilanların fəallaşmasına səbəb olur. Xüsusilə kəndlərdə və həyat yanı sahələrdə sıx görünən sürünənlərin hücumundan qorunmaq elə də asan deyil. Bəs bu təhlükədən özümüzü qorumaq üçün nələri bilməliyik? Bu barədə Aktualci xəbər portalının əməkdaşlarına Marninin Aversi klinikasının emergensi bölməsinin rəhbəri Xatuna İbralici ətraflı danışıb. Yay gəldiyi üçün ilanlar kifayət qədər fəallaşıb. Kvemokartlidə ən təhlükəli ilan gürzə növüdür. Çox profilli Aversi klinikası artıq 7 ildir ki, fəaliyyət göstərir və demək olar ki, hər yay gürzənin dişlədiyi insanlar klinikamıza müraciət edir. Gürzə çox təhlükəli ilandır, çünki o qanın strukturunu tamamilə dəyişdirən zəhər buraxır və vaxtında yardım göstərilməsə ölümcül hala gələ bilər. Əgər dişləmə yerində İki diş izi varsa, bu şübhəsiz ki, zəhərli ilan sancmasıdır və bütün hallarda bu gürzə növünə aiddir. Əgər iki diş yoxdursa, deməli bu zəhərsiz dişləmədir. Belə bir zamanda insan düzgün şəkildə uzanmalıdır, çünki bədəndə qan hərəkəti yavaşlayır. Daha sonra isə mütləq təcili tibbi yardım çağırmalıdır. Biz hər cür xəstələri qəbul etməyə hazırıq və təchiz olunmuşuq. Bununla mübarizə aparmaq üçün müvafiq peyvəndimiz var. Ən əsası odur ki, insan vaxtında təcili yardım çağırsın, özü də heç nə etməsin. Bu il bizdə 2 ilan sancması hadisəsi baş verib. Biri təxminən 2 ay əvvəl qeydə alındı və hər iki pasiyent də lazımi müalicə olunaraq evə buraxıldı. Həmin hallarla qarşılaşanlar təşvişə düşür və çox vaxt zərər çəkənə yanlış müdaxilə edirlər. İlan sancması zamanı dəri şişir, qızarır və tədricən göyərməyə başlayır. Bu zaman zərər çəkəndə baş gicəllənmə, ürək bulanma, nəfəs darlığı kimi əlamətlər müşahidə olunur. Bir çox hallarda ürək döyünməsi sürətlənir. Zəhər mərkəzi sinir və qan damar sisteminə təsir edir. İlan zəhəri bədənə limfa yolu ilə yayılır.